qorxuya dayanır bəzi halüsinasiyalar. Elə mən də fikirləşirəm, yadıma salıram efiri gedə-gedə. 1999-cu ildə Türkiyə, qardaş Türkiyə dövlətimiz çox böyük bir zəlzələ ilə qarşı-qarşıya gəldi. Böyük İstanbul, İstanbul və Düzcə zəlzələsi deyə adlandırılırdı. İstanbul'un da Silivri diye bir semti var. Oradaki insanlar, ben bunu biraz fizikaya düzdü bağlamıştım. İndi psixoloji cəhətdən də sizi dinlediğim zaman da qorxuya doğru olabilir. Silivri qəbirsanlığı var orada. Ve insanlar o zelzele olmadan önce bir uğultu gelir, bir ses gelir. O ses geldiğinde ki kimler ki öz eyvanında oturup o izleyirdiler ve bazı evler elə o məhz o qəbirsanlığa baxır. Hamı dedi ki qəbirdən insanlar qalxdı, gəzdi, dolaşdı, böyle bir qığılcımlar oldu. Yani bu burada fiziki bir hadisə baş verir. Bu da qorxuya dayanan bir halünə. Bəli, qorxuya dayalı bir halüsinasiyadır və bu həm səsli, həm görüntülü halüsinasiya olaraq özünü göstərir. Çünki o hadisədən sonra İstanbulda ciddi bir şəkildə böyük təkcə Düzcə və Silivri ərazisi deyil, bütün İstanbul ərazisində böyük bir şəkildə psixoloji pozuntu keçirdən insanların sayı çoxaldı. Fərqli halüsinasiyalar görən və iddia edən həddən artıq çox insanlar, hətta milyona yaxın insanın bu tip iddiası qeydə alındı ki, müəyyən olmayan, görünməyən, mümkün olmayan iddialar irəli sürdülər. Bunun üçün də Türkiyə hökuməti böyük bir sarsıntı keçirdi, böyük bir ciddi bir şəkildə o vaxtı. Onunla bağlı böyük tədbirə görmək məcburiyyətində qaldı. Çünki insanlar orada hətta ondan sonra yeni peyğəmbərlər çıxdı ortaya, ondan sonra yeni imamlar çıxdı ortaya, orada Tanrının yeri enməsi ilə bağlı iddialar, ayla günəşin birləşməsi ilə bağlı, toquşması ilə bağlı iddialar o qədər səsləndi ki orada və bunu ispat eləmək üçün hər tür və inandıqları üçün ispat eləmək üçün müxtəlif əsaslar gətirmək istəyən insanlar yetər qədər çox aldı orada. Çünki bu hadisə ciddi şəkildə ölüm qorxusu yaratmışdı və ölüm qorxusundan sonra insanlar uzun müddət evlərinə girə bilmədilər, müəyyən qorxular yaşadılar, panik atak orada çox ciddi şəkildə geniş füsat aldı və belə olan tərzdə halüsinasiyalarda sayı artdı və görüntülü və səsli halüsinasiyalar ciddi bir şəkildə orada çox aldı o dönəmlərdə. Haradasa 2007-2008-lərdən sonra müəyyən mənada o tip xəbərlərin, o tip hadisələrin sayı yavaş-yavaş azalmağa başladı ki, bugün belə həmin o ərazidə həmin hadisələrin, o tip halüsinasiyaların görünməsi tam normal şəkildə. Normal. Yəni, bunu hətta xəbərlərə mövzu olanda onu fizika üzrə alimlər də dedi ki, sümüklərin bir-birinə toxunmasından qaynaqlanan bir qığılcımlar idi. Torpaqdan onlar görsənir və eyni zamanda da bu insanlar artıq o səsi eşidib o qədər qorxublar ki, yəni gözlərində bunu canlandırıblar. Yəni, bu canlandırmadır. Qorxuya bağlı daha da bir misal verə bilərəm. Məsələn, tanışlarım var idi. Uşaqları hər halda anasıyla tək qaldığı zaman babasına deyib ki, qapının üstündə adamlar var, qapının üstündə adamlar var. O ki, həm qapının, həm dolabın üstündə, şkafın üstündə yüklər var imiş, orada adamlar var. Sonra məlum olub ki, ana biraz onu tərbiyə eləmək üçün biraz daha sərt üsuldan istifadə edib və uşaq bundan qorxaraq bunu həyata keçirdib. Yəni, yenə də bu qorxuya dayanır. Yəni, halüsinasiyanı biz danışdığımızda yenə qorxuya, haradasa bir neçə faizsə qorxuya bağlaya bilərik. Bəli, halüsinasiyaların əsas mənbəyi qorxudur. Xəstəliklərdə də bağlı olaraq qorxudur. Şizofreniya xəstəliyi belə deyək ki, psixi pozuntusu belə qorxu mənşəli olur adətən. Qorxu mənşəli olaraq şəxsiyyətin degradasiyası baş verir, şəxsiyyətin bölünməsi və ya şəxsiyyətin aşınması nəticəsində şizofrenik pozuntular əmələ gəlir ki, bunun da kökündə yenə də qorxu və yaxud da travmalar durur ki, travma da daha çox negativ mənşəlidir, yəni qorxu mənşəlidir. Bu anlamda bütün halüsinasiyaların arxasında qorxu dayanır. Bu qorxular da dolayısıyla şuur altını artıq təhlükəli həddə təhdid eləməyə başladığı zaman
Şuraltı bu tip halsunasiyalar yaradaraq fokusu dağıtmaya başlayırlar Şuraltı. Çünkü Şuraltımızın birinci vəzifesi bizi korumaqdır, bizi təhlükələrdən uzaq tutmaqdır. Bu da onun müdafiə mexanizmlərindən biridir və o da konkret olarak yani bu tip fokusları dağıdaraq müxtəlif halsunasiyalarla fokusları dağıdır və özünü zədələməsini, yəni orqanik bir travma verməsini əngəlləyir.